Pasientimizin 63 yaşı var. İlk dəfə bizə müraciət eləyəndə süt fəslində bədxasəli şiş var idi, ölçüsü 6 cm olan. Bədxasəli şiş süt fəslinin gilə və gilə ətrafı zonasında tam olaraq əhatə etmişdi və süt fəslinin giləsi içəriyə doğru basılmışdı. Xəstə 8 kurs dərman müalicəsi alandan sonra 6 cm-lik tumorun ölçüsü 1,5 cm-ə qədər kiçildi. Amma biz yenə də gilə və gilə ətrafı zonanı saxlamaqda ehtiyat etdik. Çünki ilki müraciət zamanı həmin sahədə də bədxasəli şiş var idi. Odur ki, biz əməliyyat zamanı süt vəsinin bəlli bir kütləsini gilə və ətrafı ilə bir yerdə götürməli olduq. Amma buna baxmayaraq, biz bunu bərpa etdik. Necə? Sağlam süt vəsinin gilə ətrafı, yəni areolası hesabına. Biz sağlam süt vəsini də xəstə tərəfə uyğun olaraq kiçiltdik və simmetrizasiya əməliyyat etdik və sağlam tərəfin gilə ətrafı, yəni areola sahəsindən bir hissəsini də digər süt vəsinə sərbəst dəri ilə keçirtdik. Beləliklə də bu dəqiqə hər iki süt vəzəri tam normal görünüşə malikdir. Çox əziyyət çəkirdim böyük süt vəzimə görə. Çox təşəkkür edirəm həkimə, Günay Əxmədoviyə. Məni bundan azad elədi və xəstəliyimdən də məni azad elədi. Təşəkkür edirəm. Diaqnozun nə olduğundan asılı olmayaraq heç bir xanım süt vəzini itirməsin.